Salam əziz tələbələr, hörmətli ADAU TV izləyiciləri. Bugün mən Aqrar Sahənin İqtisadiyyatı Kafedrasının baş müəllimi Hacıyeva Aygün Alimqızı öz növbəti mühazirəmi təqdim edəcəyim. Mühazirəmiz Azərbaycan İqtisadiyyatı fənnindəndir. Azərbaycan İqtisadiyyatının kənd təsərrüfatı mövzusundadır. Mühazirəmizin, mövzumuzun planı aşağıdakı suallardan ibarətdir. Kənd təsərrüfatının ölkə iqtisadiyyatında bu və əsas xüsusiyyətləri, kənd təsərrüfatının milli iqtisadiyyatda payı və onun qiymətləndirilməsi, Azərbaycanda kənd təsərrüfatının inkişafında dövlət proqramlarının rolu və kənd təsərrüfatı məhsullarının istehsalının mövcud vəziyyəti. Mövzumuzun ərsəyə gəlməsində ekranda gördüyünüz ədəbiyyat sayısından və internet mənbələrindən istifadə edilmişdir. İlk öncə onu qeyd etmək istəyirəm ki, Azərbaycan iqtisadiyyatının formalaşmasında və davamlı inkişafında ən əhəmiyyətli, necə deyərlər, rola malik olan sahələrdən biri kənd təsərrüfatıdır. Kənd təsərrüfatı insan fəaliyyətinin ən qədim və başlıca sahələrindən biridir. Və bu sahə tarix boyu ərazilərimizdə ən əhəmiyyətli fəaliyyət sahəsi olmuşdur. Və məhz bu sahənin ən diqqətə layiq inkişafı 20-ci əsrin əvvəllərindən başlayaraq Azərbaycanda yeni istehsal münasibətlərinin yaranması, ictimai əmək bölgüsünün formalaşması, eləcə də yeni texnologiyanın tətbiqi, suvarma əkinçiliyinin inkişaf etdirilməsi məhz bu sahənin geriliyini aradan qaldırdı və eləcə də məhsuldar qüvvələrin inkişafı məhz əhalinin həyat və güzaranının yaxşılaşdırılmasına çox imkanlar yaratdı. Və müstəqillikdən sonraki dövrdə də Azərbaycan iqtisadiyyatının digər sahələrində olduğu kimi məhz kənd təsərrüfatının inkişafına gedən yol da asan olmadı. Əlbəttə, aqrar sahədə əldə etdiyimiz indiki uğurlar gərgin əmək və düzgün siyasət nəticəsində əldə edilmişdir və ölkəmiz bir sıra strateji əhəmiyyətli məhsullara olan tələbatını nəinki yerli istehsal hesabına ödəyir, eləcə də xaricə kənd təsərrüfat məhsulları ixrac edir. Və eyni zamanda qeyd etmək istəyirəm ki, dövlətimiz aqrar sektorun inkişafını məhz müasir tələblərə uyğun olaraq inkişaf etdirir. Və eləcə də qeyd edim ki, 2003-cü ildən başlayaraq dövlət başçımızın qəbul etdiyi fərman və sərəncamlarda məhz aqrar sahənin inkişafı mühüm yer tutur. Eləcə də 2015-ci ilin kənd təsərrüfatı ili elan edilməsi də məhz bu cür əhəmiyyət daşıyan tədbirlərdən biridir. Və 2015-ci ilin kənd təsərrüfatı ili elan edilməsi aqrar sektorun inkişafına yeni təkan vermək və onun modernləşdirilməsini sürətləndirmək, eyni zamanda aqrar sektorda mövcud problemlərin həllinə sistematik və kompleks yanaşmanı təmin etmək və bu sahəyə dövlətin inzibati və maliyyə resurslarının səmərəli şəkildə cəlb etmək və ölkəmizin aqrar potensialını geniş təbliğ etmək məqsədi daşıyır. Bəli, aqrar sahə kənd təsərrüfatı, belə deyək, heyvandarlıq və bitkiçilik sahəsinə bölünməklə inkişaf etmişdir və bu sahələrin biri-birindən ayrı-ayrılıqda inkişaf etdirilməsi labüd sayıla bilməz. Eyni zamanda onu da qeyd etmək istəyirəm ki, dünyada elə bir ölkə yoxdur ki, orada kənd təsərrüfatı və ona yaxın olan sahələrdən meşə təsərrüfatı, balıqçılıq, ovçuluqla məşğul olmasınlar. Dünya əhalisinin 1 milyard nəfəri, iqtisadi fəal əhalinin yarıya qədəri məhz bu sahələrdə çalışır. Düzdür, ölkələr arasında bu necə deyilir, göstəricilər müxtəlif fərqlilikdədir. Qeyd edə bilərəm ki, Amerikada 1,1% iqtisadi fəal əhalinin 1,34%, Rusiyada 5,76%, Braziliyada 9%, Türkiyədə 18,38%, əlbəttə ki, məşğul əhalinin 2019-cu ilə görə göstəricilərini qeyd edirəm. Eyni zamanda Azərbaycanda da məşğul əhalinin 36% kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıqla məşğul olurlar. Yəni, ölkələr arasında bu müxtəliflik əlbəttə ki, kənd təsərrüfatı yerlərinin mexanikləşdirilməsi səviyyəsindən, kənd təsərrüfatının ixtisaslaşmasından, eləcə də iqtisadi inkişafdan, təbii şəraitdən və bir çox amillərdən asılıdır.
və hər bir ölkənin iqtisadiyyatında kənd təsərrüfatının inkişafının mühüm əhəmiyyəti vardır. Çünki o, əhalinin həyat səviyyəsi, rifah səviyyəsi, necə deyərlər, ərzaqla təminatı, kənd yerlərində yaşayan əhalinin işlə təminatı, eləcə də emal sənayesinin xammalı təminatı birbaşa kənd təsərrüfatından asılı olduğu halda məhz hər bir dövlət bu sahənin inkişaf etdirilməsində maraqlıdır. Bəli, Azərbaycan dövləti də məhz kənd təsərrüfatının inkişafında maraqlıdır. Aparılan məqsəd yönlü islahatlar nəticəsində kənd təsərrüfatının inkişafı üçün ölkəmizdə çox mühüm işlər görülür. Və eləcə də ölkə əhalisinin 47%-nin kənd yerlərində yaşaması, məşğul əhalinin 36%-nin məhz bu sahə ilə məşğul olması ölkəmizin, necə deyərlər, bu sahəyə önəm verməsinin də ən mühüm göstəricisidir. Azərbaycanda da kənd təsərrüfatının əsas məqsədi ölkə əhalisinin ərzaq təminatını həyata keçirmək, bütün regionlarda sosial-iqtisadi inkişafın sürətlənməsinə nail olmaq, emal sənayesi üçün xam istehsal etmək, əkinçilik və heyvandarlıq məhsullarının istehsalını müasir texnologiyalar əsasında təşkil etmək, kənd təsərrüfatı məhsulları ilə emalı arasında olan disproporsiyanı aradan qaldırmaq və eləcə də kənd təsərrüfatı məhsulları istehsalı və emalı üçün zəruri sayılan infrastruktur yaratmaqdan ibarətdir. Bəli, xalq istehlakı mallarının tələbin 1/4 məhz kənd təsərrüfatının hesabına ödənilir. Yəni, o kənd təsərrüfatı sənayeni xam malla təmin edən əsas sahələrdən biridir. Və xam mal kimi də kənd təsərrüfatında istehsal olunan məhsulun məhz 50%-dən çoxu istifadə edilir. Belə deyək, kənd təsərrüfatı eləcə də yüngül və yeyinti sahə və digər sahələr üçün də xam mal istehsal edir. Və eləcə də kənd təsərrüfatı sənaye məhsullarının, necə deyərlər, istehlakçısıdır. Sənaye kəndə traktor, avtomobillər, avadanlıqlar, mineral sürtkü yağları, sürtkü yağları materialları, mineral gübrələr və s. kənd təsərrüfatı istehlak edir. Məhz bu baxımdan qeyd edə bilərəm ki, kənd sənayenin bir sıra sahələrinin, necə deyərlər, əsaslı sürətdə kənd təsərrüfatından asılıdır. Eyni zamanda onu qeyd etmək istəyirəm ki, kənd təsərrüfatının inkişafının bir sıra mühüm xüsusiyyətləri vardır. Yəni, necə deyərlər, bu əlbəttə digər sahələrdən fərqli olaraq bu xüsusiyyətlər kənd təsərrüfatında onun iqtisadi fəaliyyətinə təsir göstərirlər. Məsələn, qeyd edə bilərəm bir sıra mühüm xüsusiyyətlərini, torpaq kənd təsərrüfatının əsas istehsal vasitəsi kimi, kənd təsərrüfatının təbii iqlim şəraitindən asılılığı, canlı orqanizmlər kənd təsərrüfatında əsas amil kimi, elmi-texniki tərəqqinin kənd təsərrüfatında rolu, kənd təsərrüfatında istehsal prosesləri ilə iş vaxtının üst-üstə düşməməsi, eyni zamanda rəqabət qabiliyyətliliyi kənd təsərrüfatı məhsullarının bazara çıxışı amili kimi. Bəli, torpaq kənd təsərrüfatının əsas istehsal vasitəsidir. Torpağın digər istehsal vasitələrindən fərqi və üstün cəhəti ondan ibarətdir ki, ondan düzgün istifadə edildikdə o nə fiziki, nə də mənəvi aşınmaya məruz qalmır. Ancaq əksinə yararlı sahələrini itirir. Bəli, kənd təsərrüfatında istifadə edilən torpaq resursları özlərinin məhsuldarlığı və yerləşməsinə görə kəskin fərqlənirlər ki, bu da demək, diferensial rentanın mövcudluğunu yaradır. Yəni, bu nə deməkdir? İki sahə götürülür, yəni eyni xərç çəkilir, məhsul istehsal olunur. Bir sahənin münbitliyi, digər sahənin münbitliyindən bir qədər artır. Əlbəttə ki, münbitliyi artıq olan sahədən daha yaxşı məhsul yetişər, nisbətən münbitliyi az olan sahədən isə daha az məhsul yetişər. Ona görə də, yəni, hər hansı bir məhsul istehsal edərkən onun gəlirini, necə deyələr, nəzərə aldıqda, eyni zamanda, yəni bütün bu texnoloji proseslərdən başqa torpağın bu mühüm xüsusiyyətləri də nəzərə alınmalıdır. Eləcə də torpaq, yəni kənd təsərrüfatından bir mühüm xüsusiyyəti də kənd təsərrüfatının təbii və iqlim şəraitindən asılılığıdır. Yəni, bəli, kənd təsərrüfatı təbii iqlim şəraitindən asılıdır və kənd təsərrüfatı istehsalının nəticələrinə əlbəttə ki, hava şəraiti təsir göstərir ki, və bu da yüksək dərəcədə bazarın konyunkturunu müəyyənləşdirir.
Yəni belə deyək, məhsul istehsal olunur. Əgər hava şəraiti uyğun olarsa, əlbəttə ki, məhsul daha yaxşı yetişər. Əgər hava şəraiti uyğun olmazsa, belə deyək, quraqlıq və yaxud da yağarlıq olarsa, əlbəttə ki, məhsul yaxşı yetişməz. Ona görə də belə deyək, bir çox investorlar məhz bu sahəyə vəsait qoyuluşlarına meyilli deyillər və dövlət də hər cür onları dəstəkləyir ki, onlar öz kapitallarını məhz aqrar sahənin inkişafına yönəltmiş olsunlar. Canlı orqanizmlər kənd təsərrüfatının əsas amili kimi. Bəli, kənd təsərrüfatında spesifik istehsal vasitəsi kimi canlı orqanizmlər çıxış edir və bioloji qanunlarla inkişaf edən bitkilər və canlı heyvanların iqtisadi təkrar emal prosesi də təbii proseslərlə növbələşir. Yəni, burada belə deyək, əsas istehsal vasitəsi kimi olan işçi və məhsuldar heyvanlar bir də çox illik əkililər əsas vəsait kimi götürülür. Yəni, əsas vəsaitlərin də bütün müddətlərini bilərək bilirik ki, onlar bir ildən artıq istifadə edilir, dəyəri çoxdur və öz dəyərini yeni istehsal olmuş məhsulun üzərinə amortizasiya şəklində hissə-hissə ötürür. Yəni, eyni zamanda onu qeyd etmək istəyirəm ki, yəni bu məhsullarda bunlara qulluq edəndə həm demək bu texnoloji proseslərdən əlavə olaraq qeyd etmək istəyirəm ki, hər bir canlının istər heyvan olsun, istərsə də bitkilərdən olsun, yəni bunların da bioloji xüsusiyyətlərini bilmək lazımdır. Yəni kənd təsərrüfatının istehsal prosesləri ilə iş vaxtının üst-üstə düşməməsi, yəni bu kənd təsərrüfatının belə deyək, mövsümü xarakteri ilə əlaqələndirilir. Yəni istehsalla vaxt və iş dövrü arasında böyük fərqlənmə əsasən dənli payız bitkilərinin yetişdirilməsində nəzərə çarpır və mövsümlük də istehsalın təşkilinə, texnika və əmək ehtiyatlarından necə deyərlər, istifadədə əsaslı surətdə təsir edir. Yəni belə deyək, xam sənayedə, yəni hər hansı bir məhsul istehsalına tutaq ki, sifariş vardır. Bəli, istehsal qurulur, imkan var. Müəyyən bir müddətə, yəni bir həftəyə və yaxud uzağa bir aya məhsul istehsal olunur, lazım olan bazara və istehlakçılara çatdırılır. Ancaq yəni kənd təsərrüfatında isə bu belə deyildir. Yəni əlində imkanın olsa belə, yəni burada məhsul tutaq ki, istehsal olunur, əkinə başlayır. Yəni avqust, sentyabr aylarında belə deyək, yəni baxır hansı məhsula, bu bir gəlir burada götürmək olur, ancaq bir ildən sonra yay aylarında məhsul yığılır. Və iş vaxtının istehsal prosesləri ilə üst-üstə düşməməsi isə, yəni o deməkdir ki, burada məhsul, hər hansı bir məhsul istehsal olunur. Yəni avqust, sentyabr aylarında artıq burada istehsal başlayır, iş vaxtı isə bitir. Yəni bir də müəyyən müddətdən sonra, yəni əkinə qulluq, müəyyən proseslər baş verir ki, bir də iş onda olur. Daha sonra isə bir də axır sonda məhsul yığılır. Yəni burada belə deyək, iş prosesi istehsal prosesindən iş vaxtı qısadır. Və bu da kənd yerində yaşayan əhalinin əlbəttə ki, məşğulluqlarında problem yaradır. Yəni, ilin elə vaxtı olur ki, burada əhali 10-12 saat işləməyə məcbur olur. İlin elə vaxtı əlbəttə ki, qış aylarında isə onlarda işsizlik yaranır. Yəni, rəqabət qabiliyyətlilik kənd təsərrüfatı məhsullarının bazara çıxışı amili kimi, yəni kənd təsərrüfatı sferasında onun məhsullarına olan tələbat qeyri-elastikdir və kənd təsərrüfatı məhsulları üçün də əlbəttə ki, təmiz, təkmilləşmiş rəqabət xarakterikdir və əlbəttə ki, biz rəqabət qabiliyyətli məhsulların da necə deyərlər, əsas amillərini bilirik, yəni istehsal olunan məhsul, bazarda olan məhsuldan yəni ucuz olsun və keyfiyyətinə görə də isə yüksək keyfiyyətdə olsun. Yəni əksər kənd təsərrüfatı mal istehsalçılarında məhsul bazarında yüksək rəqabət şəraiti yaradırlar ki, bu da ayrı-ayrı mal istehsalçılarının bazar qiymətlərinə təsirinə imkan vermir. Eyni zamanda elm və texnikanın kənd təsərrüfatında rolunu qeyd etmək istəyirəm ki, əlbəttə kənd təsərrüfatının inkişafında elmi texniki tərəqqinin müstəsna rolu vardır. Yəni bu, belə deyək, əsasən texnika və texnologiyaların təkmilləşdirilməsi, istehsal proseslərinin mexanikləşdirilməsi və avtomatlaşdırılması, elmi nailiyyətlərin və qabaqçıl təcrübənin, belə deyək, istehsalata tətbiq olunmasından baş verir. Yəni, əlbəttə ki, elm kənd təsərrüfatında nəyə əsaslanır? Belə deyək, yeni bitki növlərinin, sort bitki növlərinin yaradılmasına, yeni heyvan cinslərinin yaradılmasına, eyni zamanda xəstəliklərlə, ziyanvericilərlə mübarizədə daha yeni mübarizə vasitələrinin istifadə edilməsinə və s. qeyd edə bilərəm. Eyni zamanda, yəni növbəti sualımıza keçikdə qeyd edə bilərəm ki, Azərbaycan ərazisi əsasən 42% dağlıq,
58% isə dağətəyi ovalıq sahələrdən ibarətdir. Yəni Azərbaycanın belə deyək hüdudları daxilində yerləşən bütün torpaqlar onun vahid torpaq fondunu əmələ gətirir. Və məqsədli təyinatına, hüquqi rejiminə görə Azərbaycanın vahid torpaq fondu 7 kateqoriya bölünür ki, bunlar da kənd təsərrüfatı təyinatlı torpaqlar, yaşayış məntəqəsinin torpaqları, sənaye, nəqliyyat, rabitə və digər təyinatlı torpaqlar, xüsusi qorunan ərazilərin torpaqları, meşə fondu torpaqları, su fondu torpaqları və ehtiyat fondu torpaqlarıdır. Yəni slayddan da göründüyü kimi ümumi torpaq fondunun 55,2% məhz kənd təsərrüfatına təyinatlı torpaqlardır. Ümumiyyətlə, kənd təsərrüfatı təyinatlı torpaqlar hansı torpaqlardır? Kənd təsərrüfatı təyinatlı torpaqlar kənd təsərrüfatı məhsulları istehsal edən və müntəzəm istifadə edilən torpaqlara deyilir. Kənd təsərrüfatı təyinatlı torpaqlara aiddir əkin sahələri, incə qoyulmuş torpaqlar, çoxillik əkinlər, bir də biçənək və otlaqlar. Demək, əkin yerləri 2019-cu ilin statistikasına görə 2056,5 min hektar ərazimizi demək təşkil edir ki, bu da kənd təsərrüfatına yararlı torpaqların 43%-ni təşkil edir. Və əkin yerləri əsasən kənd təsərrüfatı bitkiləri istifadə edilən kənd təsərrüfatı sahələridir. Dincə qoyulmuş torpaqlar da demək hər hansı bir müddətə, hər hansı bir müəyyən bir səbəb kənd təsərrüfatı məhsulları istifadə edilmədən dincə qoyulan torpaqlardır. Və bunlar da demək 39,5 min hektar ərazini əhatə edir ki, bu da kənd təsərrüfatına təyinatlı torpaqların 0,8%-ni təşkil edir. Çoxillik əkmələr də əsasən bilirik. Çay, sitrus, meyvə və digər əhəmiyyətli bağlardır ki, və onlar da əsasən 260,3 min hektar ərazini əhatə edir ki, bu da kənd təsərrüfatına təyinatlı torpaqlarımızın 5,5%-ni təşkil edir. Biçənəklər də daima bitki örtüyü altında olan torpaqlardır. Otlaqlar da ki, yəni sistematik heyvanların otarıldığı sahələrdir ki, bunlar da ümumilikdə 2423,4 min hektar ərazini təşkil edir ki, bu da kənd təsərrüfatına təyinatlı torpaqların 50,7%-ni təşkil edir. Ümumiyyətlə, bir də onu qeyd etmək istəyirəm ki, yəni digər şərq ölkələrində olduğu kimi Azərbaycanda da süni suvarma kənd təsərrüfatında mühüm əhəmiyyət kəsb edir və 1450,2 min hektar torpaqlar da suvarılan torpaqlardır ki, bəs Azərbaycanda da yetişdirilən kənd təsərrüfatı məhsullarının 90-95% məhz bu torpaqların üzərində yerləşdirilir. Eyni zamanda onu da qeyd etmək istəyirəm ki, Azərbaycan torpaq ehtiyatlarına görə orta səviyyədə təmin olunmuş ölkələr sırasındadır. Və bu təmin etmə səviyyəsinə görə də adam başına düşən torpaq sayısı götürülür ki, 2019-cu ilin məlumatına görə Azərbaycanda adam başına yararlı torpaq sayısı 0,47 hektar təşkil edir. Əkin sayısı isə 0,22 hektar əkin sayısı düşür. Yəni, bu kənd təsərrüfatına yararlı torpaqlarımızın 16,6% yüksək keyfiyyətli torpaqlardır. Qalan torpaqlar isə müəyyən səbəblərdən, eroziya, bataqlıqlaşma, daşlaşma və s. səbəblərdən, yaxşı, orta, aşağı və şərti yararsız torpaqlardır. Eyni zamanda nəzərinizə işğaldan azad olmuş ərazilərimizin torpaqları haqqında da məlumat vermək istəyirəm ki, yəni bu torpaqlarımızda da kənd təsərrüfatının inkişafı üçün çox böyük potensial vardır. Çünki Qarabağda bizim ən məhsuldar torpaqlarımız yetişir və 250 min hektardan çox Qarabağda məhsuldar torpaqlar var və vaxtı ilə Füzuli rayonu regionun ən iri aqrar sənaye və sənaye potensialı bir kənd təsərrüfatı və sənaye potensialı bir rayonu olmuşdur. Və 80-ci illərdə bu rayon həm üzüm, həm pambıq, həm taxıl istehsalına görə öndə gedən rayonlardan biri olmuşdur. Eləcə də Zəngilan, eləcə də Qubadlı, Ağdam, Kəlbəcər bütün bu rayonlarımızda həm kənd təsərrüfatının, həm heyvandarlıq, həm bitkiçilik çox yaxşı inkişaf etmişdir. Və biz bilirik ki, həm üzüm, həm pambıq strateji əhəmiyyətli məhsullardır. Yəni, bunlar əmək tutumludur, əhalinin məşğulluğunu, necə deyərlər, təmin edir. Eyni zamanda ixrac yönümlü məhsullardır ki, bu da kənd təsərrüfatının əsas gəlir gətirən sahələridir ki, məhz bu torpaqlarımızda bunların yetişdirilməsinin böyük, yəni necə deyərlər, potensialı vardır. Və onu da qeyd etmək istəyirəm ki,
2020-ci ilin dekabr ayından artıq 7000 hektar ərazidə payız əkininə başlanmışdır. Bu da əlbəttə ki, ölkəmiz üçün həm əlavə əkin sahəsi, həm əlavə kənd təsərrüfatı məhsulu deməkdir. Və ümid edirəm ki, yaxın gələcəkdə bütün bu torpaqlarımızın hamısı bərpa olunacaq və bu da ölkədə kənd təsərrüfatının inkişafına, eləcə də yüngül yeyinti sənayesinin ümumilikdə iqtisadiyyatımızın inkişafına böyük tövbələr verəcəkdir. Əlbəttə, kənd təsərrüfatının necə deyərlər, istehsalının inkişafı, yəni onun yerləşməsindən və ixtisaslaşmasından asılıdır. Bu da ki, torpaq fondundan, istehsal vasitələrindən, əmək ehtiyatlarından səmərəli istifadə etməni göstərir. Və buna da ayrı-ayrı məhsul növlərinin həm təsərrüfat, həm rayon, həm zona üzrə təmərküzləşməsi, eyni zamanda yəni bunlara üçün əlverişli şəraitin yaradılması, malların istehlakçılara çatdırılması və əlverişli, necə deyərlər, nəqliyyat yollarına yaxın olması nəticəsində əldə edilir. Bəli. Azərbaycanda kənd təsərrüfatının davamlı inkişafının təmin olunması istiqamətində belə deyək, dövlət proqramlarının çox mühüm əhəmiyyəti vardır. Və bu proqramlardan da həm Azərbaycan iqtisadiyyatı üçün, həm əhali üçün ən əhəmiyyətlisi olan bir proqramı nəzərinizə salmaq istəyirəm ki, yəni bu 2008-2015-ci illərdə Azərbaycan Respublikasında əhalinin ərzaq məhsulları ilə etibarlı təminatına dair dövlət proqramıdır. Bəli, istənilən hər bir dövlətin qarşısında duran əsas, necə deyərlər, vəzifə əhalinin təhlükəsiz ərzaq məhsulları ilə etibarlı təminatıdır və iqtisadi strategiyanın əsas prioriteti olan bu məsələ məhz bizim də dövlətimizin həmişə diqqət mərkəzindədir və məhz bu proqramda deyildiyi kimi etibarlı ərzaq təminatı hər bir ölkənin iqtisadi sabitliyinin və sosial dayanıqlığının başlıca şərtidir. Ona görə də cəmiyyətin hər bir üzvünün əsas ərzaq məhsullarına olan tələbatının tam ödənilməsi üçün davamlı olaraq müvafiq tədbirlərin həyata keçirilməsi çox vacibdir. Eləcə də nəzərinizə digər proqramı çatdırıram ki, bu da regionların sosial-iqtisadi inkişafına dair sosial-iqtisadi inkişafına dair dövlət proqramıdır. Yəni, bildiyimiz kimi 2004-cü ildən başlayaraq silsilə olaraq bu regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramları tərtib edilir və bu proqramların da əsasən müvafiq dövrlərdə regionların da iqtisadi fəaliyyət sahələrini, o cümlədən kənd təsərrüfatı fəaliyyətinin stimullaşdırılmasını təmin edəcək zəruri məsələlər əlbəttə ki, əks olunur. Və birinci proqramımız əsasən əhatə edir 2004-2008-ci illəri, ikinci proqram əhatə edir 2009-2013-cü illəri, üçüncü proqramımız əhatə edir 2014-18-ci illəri. Yəni bu proqramların hər üçü uğurla icra edilmiş və başa çatmışdır. Və bunun ümumi nəticəsi olaraq qeyd etmək istəyirəm ki, Azərbaycanda ümumi daxili məhsul 3,3 dəfə artmış, qeyri-neft sektorunun inkişafı 2,8 dəfə, eləcə də sənaye 2,7 dəfə, kənd təsərrüfatı isə 1,7% artmışdır. Bəli, axırıncı, sonuncu proqramımız isə, yəni regionların sosial-iqtisadi inkişafına dair proqram 2019-2023-cü illəri əhatə edir ki, və bu proqramda hal-hazırda icra edilir. Yəni, belə deyək, bu proqramların yəni əsas məqsədi ölkədə qeyri-neft sektorunun inkişafına, eləcə də regionların həm kommunal xidmətlərin və infrastrukturun keyfiyyətinin yaxşılaşdırılmasına, sahibkarlıq mühitinin formalaşmasına, investisiyaların, necə deyərlər, artırılmasına, eləcə də yeni iş yerlərinin açılmasına gətirib çıxarır ki, yəni böyük təkan verir və bu da əhalinin məşğulluğunun artmasına və eləcə də yoxsulluğun azalmasına gətirib çıxarır. Yəni, qeyd etmək istəyirəm ki, 2003-cü ildən məhz 2020-ci ilə qədər Azərbaycan iqtisadiyyatı 3,4 dəfə artmışdır. Sənaye istehsalı üzrə 2,7 dəfə, kənd təsərrüfatı 2 dəfə, xarici ticarət dövriyyəsi 6,4 dəfə, ixrac 7,6 dəfə, qeyri neft ixracı isə 5,2 dəfə artmışdır.
Eləcə də qeyd etmək istəyirəm, ölkədə bu strateji məhsulların, yəni strateji məhsullar sayılan bitkilərimizin yəni inkişafına dair qəbul edilən bir sıra proqramları, yəni pambıqçılığın inkişafına dair 2017-22-ci illərdə olan dövlət proqramı, 2012 və 20-ci illərdə olan üzümçülüyün inkişafına dair dövlət proqramı və Azərbaycan Respublikasında çayçılığın inkişafına dair 2018-2027-ci illər üçün dövlət proqramı, eyni zamanda baramaçılığın və ipəkçiliyin inkişafına dair 2018-25-ci illər üçün dövlət proqramı və Azərbaycanda 2019-23-cü illərdə heyvandarlığın inkişaf etdirilməsinə və örüş, oturaq ərazilərinin səmərəli istifadə olunmasına dair dövlət proqramıdır. Yəni, bu qeyd etdiyim bu strateji məhsul, strateji əhəmiyyətli məhsullar da əlbəttə ki, keçmiş ittifaq dönəmində də bu məhsullar üzrə əldə olunmuş istehsal göstəriciləri potensial imkanların yüksək olduğundan xəbər verir. Yəni, qeyd etmək istəyirəm ki, Sovet dönəmində də bu məhsullarımız çox əhəmiyyət kəsb etmişdir və əlbəttə Azərbaycan kənd təsərrüfatında o illərdə pambıq istehsalı xüsusi yer tutmuşdur. 70-80-ci illərdə hər il təxminən 1 milyon tona yaxın pambıq istehsal olunurdu. Eləcə də Sovet dövründə, yəni taxıl istehsalı da yüksək olmuşdur. 70-80-ci illərdə illik məhsul 1 milyon tona qədər qalxmışdır. Eynindən başqa, hər hektar sahə əldə edilən məhsulun miqdarı da 1913-70-ci illər arasında da 3 dəfədən çox artmışdır. Eləcə də qeyd edim ki, 1901-ci ildə Zaqafqaziyadakı üzüm bağlarının 30%-i, 1913-cü illərdə 33,2%-i Azərbaycana məxsus olmuşdur. Və müvafiq illərdə də bu istehsal olunan bu məhsulun 44,8% və 27,5%-i də məhz ölkəmizin payına düşmüşdür. Eləcə də nəzərinizə Azərbaycan Respublikasında kənd təsərrüfat məhsullarının istehsalına və emalına dair strateji yol xəritəsində çatdırmaq istəyirəm ki, məhz bu yol xəritəsində də ölkənin kənd təsərrüfatı sahəsinin inkişafı ilə bağlı 2020-ci ilə qədər strateji baxış, 2025-ci ilədək olan dövr üçün uzun müddətli baxış və 2025-ci ildən sonraki dövr üçün isə hədəf baxış əks olunmuşdur ki, və bu da kənd təsərrüfatı sahəsində necə deyək, həm orta, həm uzun müddətli dövr üçün strateji inkişaf hədəflərinə çatmaq üçün dövlətin ardıcıl mərhələlərlə icra ediləcək aydın yol xəritəsinə malik olmasını ifadə edir. Bəli, aqrar sektorun inkişafında eyni zamanda, yəni onun necə deyərlər, istehsalının effektiv təşkilinin, torpaqdan səmərəli istifadənin, fermerlərinin gəlirlərinin artırılmasında birgə təsərrüfatçılıq forması olan kooperasiyalarında rolunu qeyd etmək istəyirəm. Məhz bu baxımdan da Azərbaycan Respublikasının kənd təsərrüfatı kooperasiyasının inkişafına dair 2017-2022-ci illər üçün olan dövlət proqramını da nəzərinizə çatdırıram ki, və bu sərəncam əsasında da 2019-cu ildə qeyd edim Səbirabad rayonunun Axsxallar kəndinin 730 hektar ərazisində 231 ailəni birləşdirən Axsxallılar Toxum İstehsal Kooperativi, Saatlı rayonunun Sarıcalar kəndində 480 hektar ərazidə 400 ailəni birləşdirən Bulluq İstehsal Kooperativi, Qax rayonunda 350 hektar ərazidə 96 ailəni birləşdirən demək ata baba fındıq istehsalı kooperativi, Samux rayonunda Bərəkət Tərəvəz Toxumçuluq Kooperativi, Xaçmaz rayonunda Niyazabad Pomidor İstehsalı Kooperativi yaradılmışdır. Yəni, kənd təsərrüfatının inkişafı üçün müəyyən əhəmiyyətli tədbirlər vardır ki, yəni həm bitkiçilik sayəsində, həm heyvandarlıq sayəsində onu da nəzərinizə çatdırım ki, bəli, kənd təsərrüfatı vergilərdən azaddır və istehsalçılara büdcədən güzəşli kreditlər verilir. Yəni, kənd təsərrüfatı məhsullarının istehsalı və emalı sənayesi üzrə İdxal olunan əksər istehsal vasitələrinə gömrük güzəşləri tətbiq edilir. Yəni, agrolizing, aqrar səhmdar cəmiyyət tərəfindən satılan kənd təsərrüfatı, maşın, texnika, avadanlıqlarının dəyəri məhz 40%-i, dəyərinin 40%-i büdcədən ödənilir və onlar lizing yolu ilə satılır. Eyni zamanda kənd təsərrüfatı əmlakının və müəyyən edilmiş sığorta hadisələrinin sığortalanması üzrə hesablanmış sığorta haqlarının da 50%-i məhz dövlət tərəfindən ödənilir. Eləcə də bitkiçilik sahəsində olan dövlət tədbiri
Yəni kənd təsərrüfatı məhsullarının istehsalı üçün sərf edilən yanacaq və motor yağlarının dəyərinin 50% dövlət tərəfindən ödənilməsinin təmin edilməsi məqsədi ilə əkin sahələrinin hər hektarına görə 50 manat subsidiya verilir. Yəni emal müəssisələrinə satılan pambığın hər kiloqramı üçün 0,1 manat, quru tütünün hər bir kiloqramı üçün 0,1 manat və yaş tütünün isə hər 10 kiloqramı üçün 0,5 manat subsidiya verilir. Eləcə də kənd təsərrüfatı istehsalı ilə məşğul olan hər 1000 kub metr suvarma suyunun qiyməti 0,5 manat müəyyən edilmişdir. Və Agrolizing Aqrar Səhmdar Cəmiyyəti tərəfindən satılan müasir suvarma avadanlıqlarının dəyərinin 40% də məhz büdcədən ödənilir. Və gübrələrin, pestisidlərin, sənaye üsulu ilə istehsal edilmiş və humusun dəyərinin 70% də dövlət büdcəsindən ödənilir. Eləcə də toxum və tinq istehsalına və satışına görə subsidiya verilir. Və kənd təsərrüfatı bitkilərinin karantin tətbiq edilən və xüsusi təhlükəli zərərvericilərə qarşı mübarizə tədbirləri də dövlət büdcəsinin vəsaiti hesabına maliyyələşdirir. Eləcə də heyvandarlıq sahəsində olan tədbirləri də nəzərinizə çatdırıram ki, yəni Agrolizing Aqrar Səhmdar Cəmiyyəti tərəfindən idxal edilən cins malların dəyərinin 50% büdcədən ödənilir və lizinq yolu ilə satılır. Suni mayalanma yolu ilə alınan hər baş buzova görə 100 manat subsidiya verilir. Süni mayalandırma xidməti üzrə infrastruktur dövlət tərəfindən təmin edilir və bütün növ kənd təsərrüfatı heyvanları və quşları arasında heyvanların xüsusi təhlükəli xəstəliklərə qarşı aparılan bütün müalicə, profilaktika, diaqnostika tədbirləri məhz dövlət tərəfindən təmin edilir. Eləcə də arıçılıqla məşğul olan fiziki və hüquqi şəxslərə saxladıqları hər arı ailəsinə görə 2018-ci ildə daxil olmaqla 5 il müddətinə ildə 10 manat məbləğində subsidiya müəyyən edilir. Bəli, bütün bunların nəticəsidir ki, məhz 2019-cu ildə kənd təsərrüfatının ümumi məhsulunun dəyəri məhz 7836,7 milyon manat təşkil etmişdir ki, və bunun da 4085,5 milyon manatı heyvandarlıq, 3751,2 min manatı da bitkiçilik məhsullarının payına düşmüşdür. Yəni, əvvəlki ilə nisbətən kənd təsərrüfatı məhsulları üzrə 11,7% artım, heyvandarlıq məhsulları üzrə isə 3,5% artım olmuşdur. Və qeyd edilən dövrdə də kənd təsərrüfatı məhsullarının strukturunda bitkiçilik sahəsinin payı 45,4%-dən 47,9%-ə qədər artmışdır ki, heyvandarlıq sahəsinin payı da 54,6%-dən 52,1%-ə qədər azalmışdır. Eləcə də 2019-cu ildə kənd təsərrüfatı, meşə təsərrüfatı və balıqçılıqda yaradılan əlavə dəyərin həcminin əvvəlki ilə nisbətən artımı da 7,3%-ə bərabər olmuşdur. Yəni bu slaydımızda da təsərrüfat kateqoriyaları üzrə kənd təsərrüfatı məhsulunun qiymətləri göstərilmişdir ki, yəni fərdi sahibkar, ailə, kəndli və ev təsərrüfatlarında ümumi olaraq 7123,5 milyon manat məhsul istehsal olmuşdur ki, onun da 3693,3 heyvandarlıq məhsullarının 3430,2 isə bitkiçilik məhsullarının üzərinə düşür. Eləcə də kənd təsərrüfatı müəssisələrində ümumi məhsulun 713,2 milyon manatı ümumi məhsul istehsal olunmuşdur ki, onun da 392,2 milyon manatı heyvandarlıq məhsulları üzrə, 321 milyon manatı isə bitkiçilik məhsullarının üzərinə düşmüşdür. Bəli, onu da qeyd etmək istəyirəm ki, bu slaydımızda iqtisadiyyatın sahələri üzrə ümumi daxili məhsul göstərilmişdir ki, kənd təsərrüfatı üzrə də, meşə təsərrüfatı, balıqçılıq üzrə, balıqçılığın ümumi daxili məhsul da payı 5,7%-dir. Bu da əlbəttə ki, 2018-ci ildə 5,3%-dən 2019-cu ildə 5,7%-ə qədər artmışdır. Yəni 2019-cu üzrə iqtisadiyyatın sahələri üzrə əsas kapitala yönəlmiş investisiya da isə kənd təsərrüfatının payı 4,2%-dir. Düzdür, son illərdə yəni qeyri-neft sektorunun inkişafına qoyulan investisiyaların həcmində artım olmuşdursa, ancaq kənd təsərrüfatının payı elə də, necə deyərlər, çox deyildir. Yəni bu slaydımızda isə ümumi olaraq həm kənd təsərrüfatının əkin sahələrinin,
göstərilmişdir. Yəni, qeyd edə bilərəm ki, 2000-ci ilə qədər əkin sahələrimizin ümumi sahəsinin azalmasına baxmayaraq, aqrar sahədə özəl sektorun və ekstensiv istehsal üsulu hesabına 2000-ci ildən başlayaraq əkin sahələrimizdə artım baş vermişdir. Yəni 2015-ci ili artıq 1990-cı ilə müqayisə etdikdə 8,4% əkin sahələrimiz artmışdır. Eləcə də qeyd edə bilərəm, dənli və dənli paxlalı bitkilərin əkin sahəsi 62,4% təşkil edir. Kartof, tərəvəz, bostan bitkiləri 8,6% təşkil edir. Texniki bitkilər 7,6% təşkil edir. Yemlik bitkilər isə 21,4% təşkil edir. Yəni, növbəti slaydımızda isə müəyyən bitkilərin əkin sahələri verilmişdir ki, müxtəlif illərdə, yəni burada həm artma, həm azalma görürük. Yəni, dənli və dənli tapaxlalı bitkilərdə ümumilikdə, yəni 2017-ci ildə 977,2 min hektar əkin sahəsi vardır. 2018-ci ildə isə 1083,1 min hektar əkin sahəsidir. Pambıqda isə, yəni 2013-14-16-cı ilə qədər əkin sahələrimizdə elə bir artım olmamışdır. 2016-cı ildə bir nisbətən artmış, artıq 2017-ci ildə 136,4 min hektar təşkil edirdisə, artıq 2018-də 132,5 min hektar, yəni hektar ərazi vardır ki, yəni burada həm dənli paxlalı bitkilərdə, həm pambıq sahələrində bir qədər azalma hiss olunmuşdur. Yəni eləcə də tütün bitkisində də 2017-2018-ci ildə nisbətən azalma hiss olunmuşdur. Yəni 2018-2019-cu illər üzrə bu slaydımızda da əsas növ bitkiçilik məhsullarının istehsalı göstərilmişdir ki, yəni dənli və paxlalı bitkilərimiz 2019-cu ildə ümumiyyətlə, yəni müqayisə etdikdə görərik ki, əkin sahələrinin 0,9% azalmasına baxmayaraq 6,9% məhsul artımı olmuşdur. Eləcə də pambıqda 24,5% məhsul əkin sahəsi azalmasına baxmayaraq 26,4% məhsul artımı olmuşdur. Günəbaxan məhsulunda həm əkin sahələrinin sayı 43,1% artmışdır, 43,3% isə artım olmuşdur. Eləcə də şəkər çuğundurunda 14,2% əkin sahələrində azalma baş vermişdirsə, eləcə də məhsul yığımında da 20,9% azalma baş vermişdir. Tütündə də 8% azalma baş vermişdir ki, əkin sahələrində məhsul istehsalında da 4,4% azalma baş vermişdir. Kartof məhsulunda da 11,5% əkin sahələrinin 4% azalmasına baxmayaraq məhsul 11,7% artmışdır. Tərəvəz bitkilərində məhsul sahələrinin əkin sahələrinin 0,1% artmış. Eləcə də məhsul 12,7% artmışdır. Bostan məhsullarında da 2,1% yəni əkin sahələri artmışdır ki, bu da məhsul istehsalı da 11,4% artmışdır. Eləcə də meyvə və gilə meyvələrdə də 8,8% artım olmuşdur. Üzüm məhsulunda 20,4% artım olmuşdur. Yaşıl çar yarpağında da 7% məhsul artmışdır. Yəni əkin sahələrinin azalmasını baxmayaraq şəkər çuğundur və tütündən başqa bütün məhsullarda artım olmuşdur ki və bütün bu artım da məhsuldarlığın hesabına baş vermişdir. Yəni eləcə də bu növbəti slaydımızda bəli bu müəyyən bitkilərin məhsuldarlığı qeyd edilmişdir ki, yəni dənli və paxlalı bitkilərin məhsuldarlığı 30 sentner hektardan 32,1 sentner hektara bərabər olmuşdur. Eləcə də pambığın bayaq qeyd etdiyim kimi əkin sahələrinin azalmasına baxmayaraq 2018-də 17,6 sentner hektar məhsuldarlıq var idisə, artıq 2019-cu ildə 29,5 sentner hektar olmuşdur. Tütündə isə 19 hektardan 19,3 hektara sentinirə bərabər olmuşdur. Eləcə də kartof, tərəvəz, bostan bitkilərinin məhsuldarlığını qeyd edim. Yəni bostan bitkilərində məhsuldarlıq 191 sentinirdən 209 sentinirə çatmışdır. Kartof bitkilərində 149 sentinirdən 169 sentinirə çatmışdır. Tərəvəz bitkilərində isə 162 sentinir hektardan 176 sentinir hektara qədər yüksəlmişdir ki, yəni bitkiçilik
sayəsində əldə edilən bu artım intensiv amillər hesabına baş vermişdir. Eləcə də 2019-cu ildə taxıl istehsalı 3,54 milyon manat, milyon ton olmuşdur ki, bu da ötən illə müqayisədə 6,9% çoxdur. Yəni bu çoxillik əkmələrin də qeyd edim, yəni sahələri də əvvəlki ilə nisbətən 0,5% azaldığı halda bitkiçilik məhsullarının istehsalının artımı 11,7% ümumilikdə təşkil etmişdir. Eləcə də ixrac potensiala malik olan fındıq məhsulunun da 2019-cu il ərzində 3722,4 hektar sahədə yeni fındıq bağları sağlamışdır ki və bunların da sahəsi 78,6 min hektara çatdırılmışdır və 2018-ci ildə 52067,3 ton, 2019-cu ildə 53793,4 ton fındıq istehsal olmuşdur ki, bu da ötən illə müqayisədə 3% məhsul artımına çıxartmışdır. Eləcə də son illər ölkəmizdə baramaçılığın inkişafı üçün və bu sahədə yem bazasının gücləndirilməsi istiqamətində də davamlı işlər görülmüşdür. Və məhz 2018-ci ildə Çindən 3,5 milyon ədəd, 2019-cu ildə isə daha 1 milyon ədəd tink tədarük edilərək istehlakçılara çatdırılmışdır. Və bunun nəticəsi olaraq 2018-ci ildə tut sahələri, yəni 1691,4 hektardan 2019-cu ildə 2057,3 hektara bərabər olmuşdur. Eyni zamanda heyvandarlıq sahəsində də stabil inkişaf baş vermişdir, yəni artım baş vermişdir. Yəni 2019-cu ildə 573,3 min ət diri çəkildə istehsal edilmişdir. Yəni süd məhsulları da 2129,4 ton məhsul istehsal edilmişdir. Yumurta 1827,2 ədəd, yun isə 16,1 ton məhsul istehsal edilmişdir. Və bu müqayisə etdikdə görərik ki, yəni ət diri çəkildə əsasən ötən ilə nisbətən 3% artmışdır. Süd məhsulları 2,4% artmışdır. Yumurta istehsalı 9% artmışdır. 16 isə yun isə 16% artmışdır. Eləcə də arıçılıq sahəsində də qeyd etmək istəyirəm ki, 2019-cu ildə Bakıda arıçılıq yarmarkasında 336 nəfər arıçı iştirak etmiş və 130 tona qədər arıçılıq məhsulları satılmışdır və 2019-cu il yanvar 1-nə qədər olan ölkə üzrə arı ailəsindən orta hesabla 10 kilogram bal olmaqla 5000 ton bal istehsal edilmişdir ki və bu da ötən illə müqayisədə 1,7 dəfə çoxdur. Eyni zamanda yəni onu qeyd etmək istəyirəm ki, bu kənd təsərrüfatı məhsulları istehsalçılarının kənd təsərrüfatı texnikası, texnoloji avadanlıqlar, mineral gübrələr, pestisidlər, cins damazlı heyvanlara təmin olması istiqamətində də fəaliyyət davam etdirilmişdir ki, yəni bu 2019-cu ildə əsasən leasing yolu ilə satılmış kənd təsərrüfatı texnikaları göstərilir ki, onlar da ümumi olaraq sayı 4117 olmuşdur ki və o cümlədən 748 traktor, 135 kombayn və 3234 isə digər texnikalar əsasən belə deyək, hüquqi və fiziki şəxslərə leasing yolu ilə güzəşli şərtlərlə onlar maliyyələşdirilmişdir. Yəni eyni zamanda nəzərinizə çatdırmaq istəyirəm, 2019-cu il üzrə ərzaq məhsulları ilə özünü təmin etmə səviyyəsini, məhz ət və ət məhsulları ilə 82,5%, yumurta ilə 101,8%, süd məhsulları ilə 86,2%, balıq və balıq məhsulları üzrə 82,2%, kartof üzrə 87,8%, tərəvəz üzrə 112%, bostan məhsulları üzrə 100,8%, meyvə gilə meyvə üzrə 123,1%, şəkər üzrə 74,9%, un üzrə 95,6%, meyvə və tərəvəz konservləri üzrə 90,3%, kərə yağı üzrə 69,3%, margarin üzrə 98,2% və duz üzrə 111,4% təşkil etmişdir. Bəli, bu baxımdan kənd təsərrüfatının inkişafı sayəsində
Əsasən son görülən bu tədbirlər ölkəmizdə kənd təsərrüfatının tədricən belə deyək, ekstensiv inkişafdan uzaqlaşaraq intensiv inkişafa keçməsi prosesi başlamışdır ki və belə ki ağıllı kənd təsərrüfatının tətbiq edilməsində Amerikanın Spectrum Technologies şirkəti ilə rəsmi distribyutorluq əsasında Azərbaycanda ilk dəfə olaraq bitki yetişdirilməsinə nəzarət edən avtomatlaşdırılmış ağıllı sistemlərin də tətbiqinə başlamışdır. Eləcə də idarə etmə sistemində çevikliyin və effektliliyin artırılması məqsədi ilə Kənd Təsərrüfatı Nazirliyinin rayon bölmələri strukturunda xidmət qurumları olan Dövlət Aqrar İnkişaf Mərkəzləri yaranmışdır ki, yəni həmin bu Dövlət Aqrar İnkişaf Mərkəzlərində də vahid bəndərə prinsipinə uyğun fermerlərə 70-ə yaxın xidmət göstərilir. Eyni zamanda, yəni prezidentin fərmanı ilə ərzaq məhsullarının tədarükü və təchizatı açıq səhmdar cəmiyyəti ləğv edilmiş və Nazirliyin tabeliyində səhmləri dövlətə məxsus olan Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti də yaradılmışdır. Bəli, eyni zamanda kənd təsərrüfatı sayəsində çalışan fermerlərin təbii fəlakətlərdən və ya digər səbəblərdən yanacaq itkilərinin qarşısının alınması və gəlirlərinin qorunması üçün aqrar sığorta mexanizminin təkmilləşdirilməsinə qərar verilmiş və 2019-cu ildə aqrar sığorta haqqında Azərbaycan Respublikası qanunu da qəbul edilmiş və aqrar sığorta sisteminin mərkəzi institutu olan aqrar sığorta fondu təsis edilmişdir. Eləcə də eyni zamanda 2019-cu ildə Azərbaycan Respublikasının prezidentinin fərmanı ilə elektron kənd təsərrüfatı informasiya sistemi haqqında əsasnaməsi təsdiq edilməsi barədə fərman imzalanmışdır ki, yəni bu elektron kənd təsərrüfat sistemi nə deməkdir? Yəni Azərbaycan Respublikasının Kənd Təsərrüfat Nazirliyinin əsas fəaliyyət prinsiplərini də ehtiva edən daxili və xarici bir sistemlər ilə inteqrasiya imkanlarını təmin edən və kənd təsərrüfatı sahəsi üzrə geniş əhatəli informasiya bazasının qurulmasına zəmin yaradan bir vahid sistemdir. Bəli, onun əsas fəaliyyət prinsipi əsasən istehsalçıya doğru sahədə, doğru məhsulun, doğru şəraitin təmin edilməsini, istehlakçıya etibarlı və sağlam qidanın əlçatanlığının təmin edilməsi, biznesə rəqabət mühiti və yeni imkanların təmin edilməsi, nazirliyə proqnozlaşdırma, koordinasiya və nəzarət üçün imkanların təmin edilməsi, ictimaiyyətə də operativ etibarlı dolğun məlumatların təqdim edilməsindən ibarətdir. Və eyni zamanda onun hədəfləri aqrar sektorun dövlət tərəfindən dəstəklənməsində şəffaflığın və operativliyin artırılması və aqrar sahədə bütün istiqamətlər üzrə dövlət siyasətinin həyata keçirilməsinə innovativ dəstək, kənd təsərrüfatı torpaqlarının və digər təbii resursların idarə edilməsi və səmərəli istifadə edilməsinin təmin edilməsi, eləcə də ərzaq və qida təhlükəsizliyinin təmin olunmasına dəstək və kənd təsərrüfatı istehlakçılarının gəlirlərinin artırılması və informasiya və məsləhət xidmətlərinin effektivliyinin təmin edilməsindən ibarətdir. Bəli, bütün bu proqramların, bütün bu aparılan tədbirlərin və görülən işlərin uğurlu icrası məhz kənd təsərrüfatının dayanıqlı inkişafının təmin edilməsində mühüm rol oynayır. Bəli, mühazirəmiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.